Rəsmi Bakı İnsan Hakları üzrə Avropa Məhkəməsinin Ermənistanın hazırda Azərbaycanda saxlanılan 11 vətəndaşının dərhal sərbəst buraxılması tələbini rədd edən qərarını alqışlayır. Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayevanın sözlərinə görə, Ermənistan saxlanılan şəxslərin sərbəst buraxılması üçün iki dəfə cəhd göstərib. Hər ikisi rədd edilib. Ermənistanın müraciəti Azərbaycanın beynəlxalq qanunlarla təsbit olunmuş, ölkənin daxili qanunvericiliyini və beynəlxalq hüququ pozan, habelə ağır hərbi cinayətlər törətməkdə şübhəli bilinən şəxslərin cinayət təqibinə dair hüquq və öhdəliklərini göz ardına alır. İnsan hüquqları üzrə Avropa Məhkəməsinin qərarı da məhz bu hüququ vurğulayır. Ermənistanın saxlanılan şəxslərin dərhal sərbəst buraxılması ilə bağlı müraciəti Azərbaycan hökumətinə, qanunun aliliyinə hörmətsizlik çağırışına bərabərdir. Biz sözü gedən prinsiplərə sadiq qalırıq və insan hüquqları üzrə Avropa Məhkəməsinin də qəbul etdiyi kimi cinayət təqibi başa çatana qədər bu şəxslər həbsdə saxlanılacaq. Bildiyiniz kimi Ermənistanın dərhal sərbəst buraxılmasını tələb etdiyi şəxslərdən ikisi, Ludvik Mkrtçyan və Alyosha Xosrovyan, Azərbaycan vətəndaşlarına işgəncə verməkdə təqsirləndirilərək hazırda məhkəmə istintaqına cəlb olunublar. Azərbaycan öz hüquq və öhdəliklərinə uyğun olaraq beynəlxalq və daxili hüququn müəyyən olunmuş prinsiplərinə riayət etməyə və bu təqibi başa çatdırmağa sadiqdir. Nazirlik rəsmisi qeyd edib ki, Azərbaycan bu şəxslərin vəziyyəti ilə bağlı bütün tələbləri yerinə yetirib. Beynəlxalq Qırmızı Xaç Komitəsi və Ombudsmanın onlarla görüşlər təşkil edilib və mayın 27-sində saxlanılan 6 hərbiçi də daxil olmaqla həbsdə olan şəxslərin səhhəti barədə tibbi sənədlər təqdim edilib.